Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Sizinlə PES Akademinin kurikulum təlimçisi Pəri Firud qızı. Bildiyimiz kimi təkrar seskasiya imtahanına dəstək məqsədi ilə hər həftə sizlərə ödənişsiz sual paylaşıram və müəllimlər, bugün də yenə də sizlərə sınaq təqdim edəcəm. Gəlin vaxt itirmədən elə birinci sualımızla başlayaq. Cədvələ əsasən düzgün fikirləri müəyyənləşdirin deyir. Düzgün fikirləri müəyyənləşdirək, yəni doğrudan doğrunu, yanlışdan yanlışı seçməliyik. Şagird öyrəndiyi musiqi əsərinin fortepianoda sərbəst şəkildə ifa edir. Dəqiqlik mərhələsi. Sərbəst şəkildə ifadə etmək dəqiqlik mərhələsinə aiddir. Doğrudur. Şagird video çarxa baxaraq, video çarxa deyir burada, müşahidə etdiyi hərəkətləri təkrar edərək kartondan Qız Qalasının maketini hazırlayır. Manipulyasiya yanlışdır. Şagird qısa vaxt ərzində peşəkarlıqla telefondakı məlumatları kompüterə köçürür. Təbiiləşmə. Bəli, qısa vaxt ərzində dediyinə görə insanda vərdiş halını alıbdır. Doğrudur, təbiiləşmədir. Şagird qutudan çıxan oyuncağı təlimata əsasən quraşdırır. Təlimata əsasən deyirsə, artıq bu manipulyasiyadır. Artikulyasiya deyil, bunu da yanlış götürdük. Doğrudan 1-i, yanlışdan 4-ü. 1 və 4 cavabımız olacaq D variantı. Birinci sualda D variantı. İkinci suala baxaq. Hansı variantda diferensial təlimin komponentlərində uyğunluq göstərilibdir? Baxın, diferensial təlimin hansı komponentləri var idi? Məzmun komponenti, proses komponenti, nəticə komponenti və qiymətləndirmə komponenti var idi. İndi variantlara baxaq. Variantlarda bizdən nəyi tələb edir? Tədris zamanı sinifdə olan şagirdlərin bəziləri məzmunu tamamilə anlamaya bilər, qismən mənimsəyə bilər, daha yaxşı qavraya bilər. Proses komponenti. Yanlışdır. Bu proses komponentinə aid deyil. Bu aid ola bilərdi məzmun komponentinə. Ona görə A-nı götürə bilmərik. B-yə baxaq. Bəzi şagirdlər fərdi, bəziləri şagirdlər cütlərlə, bəziləri qrupla işləməyi seçə bilər. Nəticə komponenti. Bunun ardında davam etdirmək olar. Məsəl üçün, bəziləri müəllimin dəstəyinə ehtiyac duya bilər, bəziləri müəllim dəstəyinə ehtiyac duya bilməz. Artıq burada proses komponentindən söhbət gedir. Amma bizə verir burada nəticə komponenti. Deməli ki, bu da yanlışdır. Şagirdlərin summativdən sonra çətinlik çəkdiyi mövzu ilə bağlı əks əlaqə qurması. Summativdən sonra çətinlik çəkdiyi mövzu ilə bağlı əks əlaqə qurması, yəni şagirdlərə rəy verməsi qiymətləndirməyə aiddir. Summativ qiymətləndirmədən burada söhbət gedirsə, nəticə komponenti yox, qiymətləndirməyə aid ola bilərdi. Kinestetik öyrənənlərin mətni səhnələşdirir. Proses komponenti, kinestetik öyrənənlərin mətni səhnələşdirməsi nəticə komponentinə aid ola bilər. Daha sonra fikir mübadiləsinin üsulunu şagirdlər tərəfindən seçilməsini təmin etmək. Yəni biz proses komponenti nədir? Proses komponenti dərsin şagird üçün düzgün qurulmasıdır. Fikir mübadiləsinin üsulunu şagirdlər tərəfindən, baxın, öhdəliyi vermişik şagirdə, artıq şagird bunu seçim edəcəkdir. Proses komponenti. Bəli, doğrudur. Elə bizdən doğru fikri, uyğunluğu istəyirdisə, yeni seçə bilərik. Keçid edək növbəti sualımıza. Hansı fikir fasilitator olmaq üçün müəllim üçün səmərəli hesab edilə bilməz? Şagirdləri dərsə cəlb etməsi və şagirdlərin fəaliyyətini məqsəd yönlü etməsi bu fasilitasiya aiddir. Yəni səmərəli hesab edilə bilir deyirsə, bilməz deyirsə, amma A variantı şagirdi dərsə cəlb edilməsi və şagird fəaliyyətini məqsəd yönlü etməsi səmərəli fasilitasiyaya aiddir. Yəni A-nı doğru götürürük. Fənnin ilin sonu üçün təlim nəticələrini şagirdlərə əvvəlcədən paylaşmaq. Təlim nəticələrini, yəni baxın burada fənnin ilin sonu üçün deyir. Yəni bu ilin sonu üçün dediyinə görə artıq biz bunu gündəlik olaraq təlim nəticəsinin şagirdlərə bildirilməsi lazımdır. Amma ilin sonu üçün təlim nəticələrini şagirdlərə əvvəlcədən paylaşmaq, bu artıq yanlış bir cümlədir. Şagirdlərin məqsəd və maraqları ilə tanış olmaq səmərəli fasilitator müəllimin rolundandır. Sinif otağından kənara çıxın. Səmərəli fasilitator rolundandır.
Keçirilən mövzuların həyatla əlaqələndirilməsi də bu da eyni zamanda səmərəli, yəni fasilitator olmaq üçün bunlar səmərəli hesab edilir. Amma B variantı artıq yanlışdır. Sualın cavabı olacaq B variantı. Növbəti suala baxaq. Növbəti sual iş üsulu ilə bağlıdır. İş üsuluna aid cədvəlin ardıcıllığını uyğunlaşdırın. Gəlin ilk olaraq oxuyaq, sonra isə uyğunlaşdırarıq. Problemi həll etmək üçün şagirdlər təklif olunan hər yolun müsbət mənfi tərəflərini təhlil edərək ən səmərəli yolu seçirlər. Bir qrup problemi irəli sürən tərəf, digəri isə problemi həll yollarını təklif edən tərəf kimi çıxış edir. Söz analizi aparmaq, söz ehtiyatı yaratmaq üçün istifadə edilir. Fənnin xarakterindən və mövzudan asılı olaraq şagirdə bir xəyali situasiya təqdim edilir. Gəlin indi aşağı hissəyə baxaq. Sinektika, qərarlar ağacı, simulyasiya və rol oyun, Frayer modeli. Baxın, xəyali bir situasiya təqdim edirsə, simulyasiya və rol oyuna biz bunu qeyd edə bilərik. 4-ü bura qeyd edək. Söz analizi aparmaq, söz ehtiyatı yaratmaq üçün istifadə edilir, Frayer modeli. Bir qrup problemi irəli sürən tərəf digəri problemin həll yollarını təklif edən kimi çıxış edir. Burada artıq sinektikadan söhbət gedir. 2-ni bu hissəyə qeyd edək. Problemi həll etmək üçün təklif olunan hər yolun müsbət mənfi tərəflərini təhlil edərək ən səmərəli həll yolu seçilir, qərarlar ağacıdır. Biri də bura qeyd edirik. İndi baxaq. 1B, 2A, 3, D, 4-də isə C. 1B, 2A, 3D, 4 cavabımız olacaqdır A variantı. Növbəti 5-ci sualımıza keçid edək. Nuray dərsə hazır olmadığı üçün müəllim onun şəklini günün aktiv şagirdlər sırasından çıxardır. Bu zaman müəllim operant şərtlənmə nəzəriyyəsinə görə nədən istifadə edib? Yəni, uşaq dərsə hazır deyil, uşağın pis davranışına görə mən ona bir növ belə deyim də, yaxşı olan bir şeyi uşağın əlindən alıram. Negativ gücləndirmə, negativ cəza, pozitiv gücləndirmə, əyləncə ehtiyacı. Ümumiyyətlə, əyləncə ehtiyacı burada sizə qaranlıq qala bilər. Operant şərtləndirmədə əyləncə ehtiyacı yoxdur, variant olsun deyə o verilib. Uşaq dərsə hazır olmadığı üçün onun şəklini aktiv uşaqlar sırasından çıxartmağımız negativ cəza ola bilər. Cavab olacaqdır 5-ci sualda B variantı. Keçid edək 6-ya. Məsələni yoldaşın Turalın istifadə etdiyin üsulla həll etsəydin, düzgün nəticə alardın. Verilən rəy haqqında hansı fikir doğrudur? Gələcəyə yönəlikdir? Xeyr, gələcəyə yönəlik deyil. Bizdən doğru istəyir. Spesifik deyil. Emosiyalara yönəlikdir. Həssaslıqla çatdırılmayıb, keçmişə yönəlibdir. Bəli, baxın, həssaslıqla çatdırılmayıb. Çünki bizə deyir, Turalın məsələni yoldaşın Turalın istifadə etdiyi qaydada həll etsəydin, düzgün nəticə alardın. Yəni, biz bunu yanlış götürə bilirik. Həssaslıqla çatdırılmayıb. Keçmişə yönəlikdir. Bəli, keçmişə yönəlikdir. Amma gələcəyə yönəlikdir, spesifik deyil, emosiyalara yönəlikdir. Bunlar artıq yanlışdır. 4 ilə 5-i götürə bilərik. Cavablara baxaq. 4 və 5 C variantında biz bunu görürük. Cavab olacaq C variantı. Növbəti 7-ci suala baxaq. Hansı üsul cəlb olunma üsulu hesab edilə bilməz? Cəlb olunma, yəni şagirdləri dərsə qarşı maraq yaratmamız. Bilirik, cəlb olunmanın da üsulları var, refleksiyanın da üsulları var. Vizual alətlər cəlb olunma üsuludur. Maraqlı başlanğıc etmək. Maraqlı başlanğıcla uşaqları dərsə cəlb edə bilirik. D variantına baxaq. Əyani vasitələrdən istifadə cəlb olunmaya aiddir. Əvvəlki dərslə əlaqə cəlb olunmaya aiddir. Amma cümlə kökləri verir. Cümlə kökləri artıq burada refleksiyaya aid olan üsuldur. Yəni biz bunu motivasiya kimi yox, refleksiya kimi bilirik. Cavab olacaqdır C variantı. Növbəti suala baxaq.
R ilə bağlı verilən cavablardan hansı yanlışdır? Yanlış olanı istəyir bizdən. Şagirdlərdə fəaliyyət haqqında informasiyanı ümumi şəkildə deyil, dəqiq aspektləri vurğulayaraq çatdırmaq lazımdır. Doğrudur. Yəni hazırlaşmışdım ümumi sözünə görə yanlış götürüm, amma gördüm ki bizə deyir aspektləri vurğulayaraq çatdırmaq lazımdır. Doğru götürdük bunu. Şagirdə bacarıqları ilə rəy bir müddət sonra verilsə daha effektiv olar. Yəni şagird bacarığı ilə rəy bir müddət sonra verilsə bu yanlış yanaşma olacaqdır. Çünki rəy zamanında verməlidir. Yəni bizə deyir bir müddət sonra rəy verilməlidir uşağa. Xeyr, rəy zamanında verilməlidir, yerində verilməlidir. Bir müddət sonra artıq bu şagirdə maraqsız olacaqdır. Yəni rəyi verərkən biz uşaqlara zamanında, anındaca vermək lazımdır. Bizə deyir bir müddət sonra rəy verilməlidir. Artıq bu yanlışdır. C-yə baxaq. Şagirdi məqsədə çatdırmaq üçün nə etməli olduğunu aydın şəkildə bilməlidir. Doğrudur. Rəyin müsbət yanaşma ilə başlaması, pozitiv istiqamətli olması vacibdir. Doğrudur. Rəy vermədə əsas məqsəd inkişafa nail olmaqdır. Bu da doğrudur. Yanlış olanı bizdən istəyirdi. Yanlış olan da B variantıdır. Növbəti suala baxaq. Yenə də cədvəl. Cədvələ əsasən uyğunluğu müəyyən edin. Doğru, yanlış. Səmərəli mütaliə və təfəkkürün inkişafı üçün interaktiv qeyd etmə sistemidir. Insert metodu doğrudur. Öyrəndiyin 3 məlumatı, sənə maraqlı gələn 2 məqamı, hələ də səni maraqlandıran bir üsul yaz. 4N1KH üsulu yanlışdır. Bu 3-2-1 üsulu ilə uyğunlaşır. Bir doğru olduğuna görə biri götürəcəyik. İlkin bilik və qazanılmış bilikləri ölçür. Müəllimə şagirdin bilik səviyyəsi haqqında bir fikir verir və şagirdlərə öyrəndiyi haqqında refleksiya etməyə imkan verən iş üsuludur. Deyir akvarium yanlışdır. Bu akvarium deyil. 4-ə baxaq. Az sözlə əsas fikri ifadə edə bilmək bacarığını formalaşdırmağa xidmət edən iş üsuludur. Sinkveyin. Bəli, bu da doğrudur. Sinkveyinə aiddir. 1-dən doğrunun altından 1'i götürdük. Yanlışın altından 3'ü götürdük. 1 və 3 cavabımız olacaqdır. C variantı. Və müəllimlər sonuncu sualımızdır. Buyurun sizlərə təqdim edirəm sonuncu sualı. Bu tip videoların ardının gəlməyini istəyirsinizsə, təbii ki kanala abunə olmağı, həmkarlarınızla paylaşmağı unutmursunuz. Sonda isə neçə düz, neçə səhviniz var. Onları rəy bölməsində qeyd edin. Müxtəlif anlayışlar yazılır. Daha sonra onları birləşdirən ümumi bir sözün tapılması tapşırılır. Təsvir edilən iş üsulu hansıdır? Yəni, müxtəlif anlayış yazılır. Daha sonra onları birləşdirən bir ortaq söz tapıb yazırıqsa, burada söhbət anlayışın çıxarılmasından gedir. Cavab olacaqdır. D variantı anlayışın çıxarılması. BB nədir? BB istəyirəm, bilirəm, istəyirəm, bilim, öyrəndim. Daha sonra akvarium var burada. Akvarium qrup şəklində aparılır. Kiçik qruplar, böyük qruplar olmaqla ayrılır. Debatda iki qrupa bölünür uşaqlar. Biri tərəf təksib edir, bir tərəf təsdiq edir və burada öz argumentlərini, öz yanaşmalarını gətirəcəklər uşaqlar. Klaster isə bir növ belə deyək də, müəllimə diaqnostik qiymətləndirmə aparmağa yardım edir. Şagirdin mövcud olan biliklərini aktivləşdirmək üçün istifadə olunan iş üsuludur deyə bilərik. Bu da bizim klasterimiz. Amma anlayışın çıxarılmasında artıq şagirdlər bildiyi arasında nə dərəcədə düzgün əlaqə yarada bildiyini, yoxlama dərəcəsini, belə deyim də, anlama dərəcəsini, daha doğrusu anlama dərəcəsini yoxlamaq üçün iş üsuludur deyə bilərik. Bu qədər müəllimlər, suallar. İnşallah ki, növbəti sınaqlarda görüşənədək. Sağ olun, salamat qalın.